Barmaqları şaqqıldatmaq artritə, yəni iltihablı oynaq xəstəliyinə səbəb olurmu? Araşdırmalar göstərir ki, bu fikrin tibbi əsası yoxdur. Ortopedik cərrah və ortaq mübadilə proqramının həmmüəllifi həkim Robert Klapper barmaqları şaqqıldatmağın artritə səbəb olmadığını deyir. Harvard tibb məktəbinin araşdırmasında deyilir, barmaqları şaqqıldadanda çıxan səsin səbəbi sinovial mayenin, oynaqların yağlanmasına kömək edən mayenin içərisindəki qabarcıqlardır. Barmaqları açanda və geriyə bükəndə yaranan təzyiqdən bu qabarcıqlar partlayır. Həkim Klapperə görə zərərsiz vərdiş olsa da, barmaqları şaqqıldadanda narahatlıq hissi varsa, həkimə getmək lazımdır. Bu, sağlamlıqla bağlı başqa problemin simptomu ola bilər. Həkim Klapper vurğuluyor ki, şaqqıldadarkən barmaqlar yalnız çox təzyiqlə sıxılarsa, riskli zədəyə səbəb ola və əzələləri sümüklərlə birləşdirən qalın lifli material cırıla bilər.